Atilla, Prezident İlham Əliyev bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Abşeron DUS Mərkəzinin açılışında iştirak edib. Əhalinin rifah halının daha da yaxşılaşdırılması, bu istiqamətdə mühüm layihələrin həyata keçirilməsi, ölkəmizdə sosial müdafiə sisteminin etibarlılığının ən yüksək səviyyəyə çatdırılması Prezident İlham Əliyevin çoxşaxəli fəaliyyətinin əsas hədəflərindən biridir. Xidmətlərdə sosial ədalət, ünvanlılıq, əlçatanlılıq, şəffaflıq və bərabərlik prinsiplərinin qorunmasını rəhbər tutan DUS mərkəzləri qısa zamanda hər bir vətəndaşın etimadını qazanan, sosial məişət problemlərini həll edə biləcəyi doğma məkana çevrilib. Bugün artıq onların sırasında yeni Abşeron DUS mərkəzi də daxil olur. Sosial xidmətlərin innovativ yanaşmalara əsaslanan modelin, çevik və optimal mexanizmlər üzərində qurulması Azərbaycanın yeni brendinin spesifik cəhətləri sırasındadır. Abşeron DUS mərkəzi də özündə bu xüsusiyyətləri tam əks etdirir. Ümumilikdə 445 mindən artıq şəxsin DUS mərkəzlərinə müraciəti nəticə etibarilə 97,4%-lik göstərici ilə vətəndaş məmnunluğuna səbəb olub. Beləliklə, birinci xanım Mehriban Əliyevanın təşəbbüsü ilə irəli sürülən və Prezident İlham Əliyevin 9 avqust 2018-ci il tarixli fərmanı ilə yaradılan DUS konsepsiyası çərçivəsində istifadəyə verilən növbəti mərkəzdə vətəndaşlarımız məşğulluq, pensiya, sosial müavinət və təqaüdlər, sosial xidmətlər, əlillik, tibbi sosial ekspertiza və reabilitasiya ümumilikdə 152 adda xidmətdən rahatlıqla yararlana bilər. Üç mərtəbədə ümumi sahəsi 3471 kvadrat metr olan mərkəz modern və konstruktivlik elementləri ilə layihələndirilərək mühəndis sistemləri baxımından ən yüksək tələblərə cavab verir. Burada 120 nəfərə yaxın işçi heyət və 50 nəfər könüllünün gün ərzində orta hesabla 400 vətəndaşın qəbulunu həyata keçirə bilməsi üçün hər cür şərait yaradılıb. DUS mərkəzlərinin daha bir əhəmiyyəti həssas təbəqədən olan vətəndaşlara dövlət qayğısını özündə əks etdirməsi ilə bağlıdır. Yaxın 2 ay ərzində DUS mərkəzində Prezident İlham Əliyevin bu ilin iyununda imzaladığı fərmanla yaradılan vahid əlaqələndirmə mərkəzi fəaliyyətə başlayacaq. Burada şəhər idarələrinə və qazilərə 7 qurum üzrə 26 xidmət göstəriləcək. Onların əlavə xərclərə və vaxt itkisinə yol vermədən xidmətlərə əlçatanlığı təmin ediləcək. Ümumilikdə 17 regional DUS mərkəzlərinin yaradılması planlaşdırılır ki, onların içində həm Azərbaycanın bütün ərazisi əhatə olunur, həm Naxçıvan Muxtar Respublikasında DUS mərkəzinin yaradılması planlaşdırılır. Eyni zamanda işğaldan azad olunmuş ərazilərimizdə regional DUS mərkəzinin də eyni zamanda DUS filiallarının yaradılması da nəzərdə tutulur.